hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 20 buraxışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Azərbaycanda terror aktı törətməyi planlaşdıran Əfqanistan vətəndaşı saxlanıldı. Təfərrüatları DTX-nin məlumatından biləcəksiniz. Abşeron yatağından ilkin hasilata başlanıldı. Gündəlik 4 milyon kubmetr qaz və 12 min barel kondensat hasil ediləcək. Masallıda 9-cu sinif şagirdi istirahət mərkəzində çayda çimərkən boğuldu. Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində 24 kvadrat kilometr, Berdyansk və Melitopol istiqamətində isə 169 kvadrat kilometr ərazini azad etdi. Münaqişə bitmədən Ukrayna NATO-ya qəbul edilə bilməz, NATO-nun baş katibi Jens Stoltenberg. İndi isə daha ətraflı. Bugün Azərbaycan Prezidenti İlham Əliyev müqəddəs taxtacın dövlət katibi kardinal Pietro Parolini qəbul edib. Prezident İlham Əliyev Özbəkistan Prezidenti Şavkat Mirziyoyevə zəng edib. Azərbaycan Prezidenti Şavkat Mirziyoyevi Özbəkistanda keçirilən növbədən kənar prezident seçkilərində inamlı qələbəsi münasibəti ilə təbrik edib. Özbəkistan Prezidenti təbriklərə və göstərilən diqqətə görə minnətdarlığını bildirib. Telefon söhbəti zamanı iki ölkə arasında dostluq və qardaşlıq münasibətlərinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi vurğulanıb. Qeyd edək ki, Özbəkistanda keçirilən prezident seçkisində hazırki dövlət başçısı Şavkat Mirziyoyev 87,5% səslə qalib gəlib. Qeyd edilib ki, səs vermədə seçicilərin 80% iştirak edib. Dövlət Təhlükəsizliyi Xidməti ölkəmizdə terror aktı törətməyi planlaşdıran Əfqanistan vətəndaşı 1990-cı il təvəllüdlü Favzan Musaxanı saxlayıb. Araşdırmalar zamanı onun terror aktı törətmək məqsədi ilə digər şəxslərlə əlbir olduğu aydın olub. Məhkəmənin qərarı ilə təqsirləndirilən şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda terror aktını planlaşdıran digər şəxslərin dairəsinin tam müəyyən olması istiqamətində kompleks istintaq əməliyyat tədbirləri davam edir. Hazırda Ermənistan Sədərəkdə sərhədyanı bölgədə Arazdəyəndə 70 milyon dollarlıq iri metallurgiya zavodu inşa edir. Bunu Naxçıvanda keçirilən Azərbaycan və Türkiyə prokurorluqlarının sərhədyana əməkdaşlığı konfransında baş prokuror Kamran Əliyev deyib. O da qeyd edilib ki, iri metallurgiya zavodunun inşası və zəhəri maddələrin Araz çayına tökülməsi böyük cinayətdir. Azərbaycanın regionda sülh siyasəti yeni dövrün başlanğıcıdır. Regiondakı yeni reallıqlar isə rəsmi Bakının xarici siyasətinin irəlilənməsində mühüm əhəmiyyət kəsb edir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov ADA Universitetində çıxışı zamanı deyib. Nazir Qarabağ müharibəsində əldə olunan qələbənin beynəlxalq əhəmiyyətini diqqətlə çəkib. Xarici İşlər Naziri rəhbəri bildirib ki, ərazi bütövlüyü döyüş meydanında bərpa edilsə də, Azərbaycan diplomatik müstəvidə də ərazi bütövlüyünü beynəlxalq ictimaiyyətə bir daha tanıdır və tanıtmaqdadır. Regionda yeni reallıqların və gündəliyin yaranması xarici siyasətimizin üfüqlərinin genişlənməsində də mühüm rol oynayır. Bugün Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında iki tərəfli, o cümlədən çox tərəfli platformalarda ölkəmiz üçün səmərəli nəticə verən, hazırki mürəkkəb konjunkturada bərabər hüquqlu münasibətlərin inkişafına istiqamətlənən, müstəqil və prinsipial xarakter xarici siyasət kursunun icrası nəticəsində ölkəmizin beynəlxalq nüfuzu daha da artmaqdadır. Liman, Baxmut, Avdiyevka və Marinka. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya ordusu hazırda əsas qüvvələrini məhz bu istiqamətlərə cəlb edib. Qeyd olunub ki, Ukrayna Silahlı Qüvvələrinin əks hücum əməliyyatı başlayandan indiyə kimi Berdyansk və Melitopol istiqamətində 169 kvadrat kilometr ərazi azad olunub ki, bu da təxminən Odessanın ərazisinə bərabərdir. Baxmut istiqamətində isə 24 kvadrat kilometr ərazinin azad edildiyi bildirilib. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi Ukrayna ordusunun yeni tikiləri barədə xəbər verib. Məlumata görə liman istiqamətində Ukrayna ordusunun 85 hərbçisi zərərsizləşdirilib.
Sabahtan Litvanın paytaxtı Vilnüsdə NATO samiti öz işinə başlayır. Samitdə sayı 31-ə yüksələn üzv ölkələrin dövlət və hökumət başçıları ilə yanaşı dəvət edilmiş, lakin üzvlüyü təsdiqlənməmiş İsveç, Yaponiya, Cənubi Koreya, Avstraliya və Yeni Zelandiya liderləri də iştirak edəcək. Ukrayna prezidenti Vladimir Zelenski də dəvət olunanlar sırasındadır. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden ve diğer alyans liderlerinin təhlükəsizliyini təmin etmək için Rusya ile sərhəddən 32 kilometr aralıda yerleşen Vilnius sözün əsl mənasında qalaya çevrilib. Belə ki, şəhər patroluna kömək için Latviya ve Polşadan da zabitler gönderilib. Həmçinin Rusya ve Belarus sərhədində olan keşikçilerin sayı 3 dəfə artırılıb. Əlavə olarak Almanya'nın 8 Patriot raket qurğusu Kaliningrad, daha ikisi isə Belarus istiqamətinə yönləndirilib. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden daxil olmaqla NATO'nun 40 ülkəsindən liderler gəlir. Bu səbəbdən səmanı müdafiəsiz qoymaq məsuliyyətsizlik olardı. Lakin mənim üçün daha önəmlisi liderler getdikdən sonra ülkənin müdafiəsinin təşkilidir. Buna görə də gördüyümüz tədbirlər anlaşılandı. Bu arada Amerika Birleşmiş Ştatları mətbuatında Rusiya-Ukrayna münaqişəsi ilə bağlı ziddiyyətli məlumatlar yayılıb. Newsweek nəşri iddia edib ki, Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden Rusiya-Ukrayna müharibəsindən öncə Rusiya ilə gizli razılıq əldə edib ki, o Rusiyanın mövcudluğunu təhlükə altına alacaq heç bir addım atmayacaq. Bunun əvəzində isə Kreml müharibəni Ukrayna sərhədlərinin kənarına daşımayacaq və nüvə silahından istifadə etməyəcək. NATO sammitinin əsas gündəm mövzularından biri təbii ki Ukrayna olacaq. Sammit iştirakçılarının Kiyevə dəstəyin artırılması, ölkənin silah ehtiyatının modernləşdirilməsi, həmçinin Ukraynanın alyansa daxil olması məsələsini müzakirə edəcəkləri gözlənilir. Biz alyans üzvləri ilə birgə Ukraynanı sonuna qədər dəstəkləyəcəyik. Lakin Ukrayna bu müharibədə qalib gəlməsə, bu ölkənin NATO-ya üzvlüyü barədə söhbət gedə bilməz. Alman Marshall Fondunun baş analitiki Bruno Lete isə NATO-Ukrayna Şurasının yaradılacağını ehtimal edir. NATO-Ukrayna Şurasının yaradılacağını güman edirəm. Bu, Ukrayna üçün çox önəmlidir. Belə ki, fövqəladə vəziyyət yarandığıda Ukrayna müttəfiqlərini köməyə çağıra biləcək. Düzdür, bu sadəcə fəziyyədir. Ancaq NATO-nun alyansın bütün üzvləri arasında konsensus baxımından verə biləcəyi optimal qərar budur. NATO ölkələrinin bu samitdə 15 il əvvəl Buxarestdə olduğu kimi Ukraynanın alyansa daxil olması istiqamətində kursu təsdiq edəcəyi, lakin Kiyevin hərbi siyasi bloka qəbulunun dəqiq qrafikinin açıqlanmayacağı da gözlənilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan NATO samitində iştirak etmək üçün Litvaya gedib. Samitdən əvvəl İsveç Başnaziri Ulf Kristersson və NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşü keçirilir. Qeyd edək ki, səfər öncəsi Erdoğanın Atatürk Hava Limanında mətbuat konferansı keçirilib. Türkiyə Prezidenti müəyyən şərtlərlə İsveçi dəstəkləyəcəyini bildirib. Əvvəlcə Türkiyənin Avropa İttifaqında qapılarını açın, biz də İsveçin NATO-da önünü açaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Vilnius samiti öncəsi keçirdiyi mətbuat konferansında məhz bu şərti irəli sürüb. Türkiyəyi Avropa Birliyi kapısında 50 yılı aşkın zamandır bekleten bu ölkələrə buradan sesleniyorum, ama aynı zamanda Vilnius'ta da sesleneceğim. Önce gelin Türkiye'nin Avrupa Birliği'nde önünü açın, ondan sonra biz de Finlandiya ile ilgili nasıl onun önünü açtıysak İsveç'in de önünü açalım. Erdoğan bu məsələni Biden'lə də müzakirə etdiyini diqqətə çatdırıb. Xüsusilə Amerika Birləşmiş Ştatları prezidenti ilə telefon danışığı zamanı Türkiyənin terror təşkilatı hesab etdiyi PKK qruplaşmasının İsveçdə fəaliyyətini hələ də davam etdirdiyini qeyd edib. Türkiyə İsveç konusunda F-16'ların, yeni nesil F-16'ların onayının gerçekleşmediği, Amerika Birleşik Devletleri'nin Suriye'nin kuzeyinde terör örgütü PKK'yı desteğinin devam etmesi ki yine diğer bir terör örgütü FEDO ile başının Amerika Birleşik Devletleri'nde bulunması ve ABD idaresi tarafından himaye edilmesinin gibi birçok nedeninden dolayı pozisyonunu değiştirmedi. Erdoğan, İsveç ev ödevini tamamlasın, Amerika Birleşik Devletleri de bize söz verdiği F-35'leri vermedi ama bari F-16'ların satışını bir an önce onaylasın. Bəs Türkiye'nin NATO samitinden gözlentileri nedir? Bu zirveden İsveç'in üyeliğinin onaylanmasını kimse beklemiyor. Şimdi Vilnius'ta bana göre NATO zirvesi olarak gidiliyor ama orada bir mini Birleşmiş Milletler zirvesi gerçekleşecek ve orada
tahıl koridorundaki krizden tutun, işte İsveç'in üyeliği ve Türkiye'nin talepleri doğrultusunda bir çok başlıklı bir konu gündem olacağını değerlendiriyorum. İsveç hərvəçlə Türkiye'den her cevabını almak istəsə də, rəsmi Ankara Stokholm'un siyasetinden tam razı değil. Finlandiya farklı. Finlandiya'nınki onaylandı biliyorsunuz. Çünkü Finlandiya'nın teröre karşı tutumu İsveç gibi değil. İsveç diyor ki ben 3 tane yasa çıkarttım, yasayı değiştirdim. Bunları yaptınız ama uygulamaları Türkiye İsveç'in adaylığına karşı çıkarak esasında NATO'nun diğer Türkiye karşıtı terör örgütlerine NATO'nun diğer üyelerinin verdiği desteği de göz önüne koyuyor. Şimdi bunu Amerika Birleşik Devletleri tarafından bakarsanız İsveç biliyorsunuz önce Amerika Birleşik Devletleri'ne gitti. Türkiye bizi almıyor diye. Ama olaya şöyle bir bakın. Bunun yeri Amerika Birleşik Devletleri değil. Bunun yeri çok açık bir şekilde Ankara. NATO'nun baş katibi Jens Stoltenberg İsveç'in üzvlüyle bağlı maniyeleri Vilnius'taki samitede siyasi seviyede aradan kaldırmaya çalışacağını bildirib. Qeyd edək ki, Türkiye 1999-cu ildən Avropa İttifaqı üzvlüyünə namizəd olsa da, Ankara ile Brüsselin bu məsələ ilə bağlı danışıqları dalana dirənib. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın ikinci görüşü Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'le yerli vaxtına saat 20:30'da başlanılacak. Prezident Erdoğan'ın her iki görüşü mətbuata qapalı olacak. Abşeron qaz kondensat yatağında ilkin hasilata başlanılıb. Bu barədə SOKAR məlumat yayıb. Platformada sxem üzrə hasilat gücü gündəlik 4 milyon kubmetr qaz və 12 min barı kondensat təşkil edir. Qeyd edək ki, Abşeron Petroleum birgə əməliyyat şirkəti tərəfindən idarə edilən layihədə SOKAR və Fransanın Total Energy şirkəti hər biri 50% paya malikdir. Azərbaycanın Avropanın enerji təhlükəsizliyindəki olan rolu gün-gündən artır. Abşeron yatağından hasil edilen gaz, hansı ki il ərzində 1,5 milyard kubmetr gaz hasil olunacaq. Bəzilərinə ki, məsələ gələ bilər ki, bu kiçik bir həcmdir. Ancaq nəzərə alsaq ki, elə ölkələr var ki, onlar cəmi 500 milyon kubmetr gaz istehlak edirlər. Onlar, bu kimi ölkələr üçün Azərbaycanın verəcəyi töhfəni bax, məhz bu həcmlərə müqayisə etməklə önəm vermək olar. Cənubi Qafqaz və Orta Asiyanın ən böyük bərpa olunan enerji layihələrindən biri olan Qaradağ Günəş Elektrik Stansiyası bu ilin sonuna kimi təhvil veriləcək. Energetika Nazirliyi ilə Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkətinin əməkdaşlığı əsasında həyata keçirilən layihə hesabına ekologiyaya zərər vurulmadan daha təmiz enerji alınacaq. Əməkdaşımız Aygün Şirinova həmin stansiyada olub görülən işlərlə bizi də tanış edəcək. Hektar ərazini əhatə edəcək Qaradağ Günəş Elektrik Stansiyasında hazırda qızğın iş gedir. Bu stansiya Cənubi Qafqaz və Orta Asiyanın ən böyük bərpa olunan enerji layihələrindən biri olacaq. Qaradağ Günəş Elektrik Stansiyası ildə 500 milyon kilovat saat elektrik enerjisi istehsal edəcək. Bundan başqa, məhz bu stansiya vasitəsilə 110 mindən çox ev işıqlanacaq. Qaradağ Günəş Elektrik Stansiyası ildə 110 milyon kubmetr qaza qənaət etməklə 200 min ton karbon qazının atmosferə atılmasının qarşısını alacaq. Gücü 230 megavat olan stansiyanın bu ilin sonuna kimi işə düşməsi planlaşdırılır. Artıq 55 kilometr uzunluğunda yüksək ötürücülük 330 kilovoltluq xətt demək olar ki, başa çatdırılmışdır. Bu elektrik stansiyası Cənub elektrik stansiyasındakı olan yarım stansiyaya qoşulacaq. Eyni zamanda bu ərazidə 570 mindən artıq günəş paneli quraşdırılacaq. O günəş panelinin quraşdırılması üçün 73 min dayaq, 4900 tracker nəzərdə tutulub. Artıq ilk günəş paneli quraşdırılıb. Hər iki üzü elektrik enerjisi istehsal edəcək panelin hər birinin gücü 550 voltdur. Bu dirəklər isə günəş panellərinin quraşdırılması üçündür.
Yaxın vaxtlarda bu ərazidən ilk elektrik enerjisi alınacaq. Elə hazırda işlər bunun üçün də tam sürətli şəkildə aparılır. Gördüyünüz ucu bucağı görünməyən bu dayaqların üzərinə günəş panelləri quraşdırılacaq. Azərbaycanda daha bir günəş elektrik stansiyası isə işğaldan azad olunan Cəbrayılda qurulur. BP şirkətinin həyata keçirdiyi Şəfəq layihəsi üzrə ildə 500 milyon kilovat saat elektrik enerjisi istehsal ediləcək. Hazırda həmin ərazinin ümumiyyətlə minalarla təmizləmə prosesi demək olar ki, yekunlaşıb. Layihənin texniki və kommersiya parametrləri demək olar ki, razılaşdırılıb. Son məqamlarda dəqiqləşdirildikdən sonra artıq biz yekun investisiya qərarını elan edə biləcəyik. Qeyd edək ki, Azərbaycan 2030-cu ilə qədər ölkənin elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrinin payını 30%-ə çatdırmağı planlaşdırır. Günəş elektrik stansiyaları Azərbaycanın enerji portfelinə öz töhfəsini verməklə yaşıl enerjiyə keçiddə mühüm rol oynayacaq. Aygün Şirnova, Ramil Əzizov, İTV Xəbər. Azərbaycan İnvestisiya Şirkəti ilə Macarıstan Şirkəti arasında birgə iştirak müqaviləsi imzalanıb. İmzalanmış sənədə əsasən Ələt Azad İqtisadi Zonasının ərazisində illik istehsal gücü 700 milyon ədəd alüminium içki qutusu təşkil edəcək yeni zavodun tikintisi nəzərdə tutulur. Layihə çərçivəsində 300-dən çox yeni iş yerinin yaradılması planlaşdırılır. İqtisadiyyat naziri Mikayıl Cabbarov layihənin ölkələrimizin biznes dairələrinin əməkdaşlığının gücləndirilməsinə, yerli istehsala və məşğulluğun təmin edilməsinə töhfə verəcəyini qeyd edib. Macarıstanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto isə iki ölkə arasında siyasi və iqtisadi əlaqələrin davamlı inkişafının önəmini vurğulayıb. Havanın qeyri-sabit keçməsi iqlim normasından artıq düşən yağıntı Ağstafanın Ceyrançöl masivindəki heyvandarlıq təsərrüfatına təsirsiz ötüşməyib. Yazda kifayət qədər qidalana bilməyən malqarada müəyyən xəstəliklərlə yanaşı inkişafdan qalmada müşahidə edilir. İntensiv yağış nəticəsində sahələrdəki otun heyvanlar üçün elə də xeyirli olmadığını düşünən çobanlar problemlərdən çıxış yollarını axtarırlar. Ceyran çölünün uçsuz bucaqsız sahələrində onlarla qoyunçuluq təsərrüfatı mövcuddur. Burada bəslənən qoyun quzunun ətinin xüsusi dadı, ləzzəti var. Ancaq bu ilin yaz ayları təsərrüfatlar üçün təzadlı keçib. Min başdan çox xırda buynuzlu heyvanın saxlanıldığı Ceyran çölündəki bu təsərrüfatda işlər yazın əvvəlinə qədər fermerin ürəyincə gedib. Lakin sonradan hava şəraitinin kəskin dəyişməsi və yazın sonlarına qədər intensiv yağışların olması, havanın soyuması təsərrüfata müəyyən qədər mənfi təsir göstərib. 14 yaşından təsərrüfatlarda çoban işləyən Elxan Əliyev deyir ki, bu mövsüm əksər işlər ləngiyib. O, yun qırxının gecikməsini, yaz otunun istənilən səviyyədə olmamasını və heyvanlarda bəzi xəstəliklərin müşahidə edilməsini havanın yağıntılı və qeyri-sabit keçməsi ilə əlaqələndirir. Yağış o fəsadları verdi ki, qoyun isitmə çox oldu bizdə. Yaz otu qurumuşdu. Onu yudu apardı, qoyun heç nə tapanmadı. Bir 10-12 günə kimi ac qaldı qoyun. Min baş qoyundan bir 30 qoyun öldü isitmə xəstəliyinə. Sonra yəni qoyunu qırxırıq, yununuz heç hara sata bilmirik. Min baş qoyundan yəni 1000 manat pul verib bunu qırxdırırsan, 1 qəpiyin də yəsi döysən. Təsərrüfat sahibləri hava şəraitinin hər il yazda həyata keçirilən satışa da mənfi təsir etdiyini deyir. Malqaranın ətinin tutulmadı, yəni özünü tutmadı, əti gəlmədi. Hal-hazırda quzular, bu dəqiqə quzular var, əti olsa haradasa da satılardı 250 manat, məcburiyyət qarşısında 150 manata satırıq. Bu da quraqlığın, o yazın quraqlığının əlamətləri oldu. Bəli, kökəlmə prosesində təsir etdi. İndi fermerlər bundan sonra havanın normal keçəcəyi halda yem tədarük edəcəklərini ümid edirlər. Çünki qarşıdakı günlərdə sahələrdə ot qalxarsa, xırda buynuzların da qış üçün yemə ehtiyacı bir o qədər az olar. Aysən Ələkbər, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Ağstafa. Bugün axşam saatlarından etibarən hava küləkli olacaq, temperatur ötən günlərlə müqayisədə aşağı düşəcək. Bölgələrdə isə yağış yağacağı, leysan olacağı gözlənilir.
Hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir gücənən şimal-qərb küləyi əsəcək, ayın 12-sində zəifləyəcək. Havanın temperaturu gündüz saatlarında 26-31 dərəcə isti olacaq. Bölgələrimizə gəldikdə isə əsasən dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dol düşəcəyi ehtimal olunur. Ağcabədidə toy mərasimində 34 nəfər zəhərlənib. Hadisə dünən rayonun Rəncbərlər kəndində ev şəraitində təşkil olunan məclisdə baş verib. Toy mərasimində iştirak edən 34 nəfər zəhərlənmə diaqnozu ilə Ağcabədi rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlardan 33 nəfərə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Bir nəfərin müalicəsi isə davam etdirilir. Daha bir qrup gənc ordu sıralarına yola salınıb. Bu dəfə Göygöldən olan çağırışçılar qalib ordunun əskəri adına qazanmaq üçün vətənə xidmətə yollanıblar. Sonuncu dəfə məktəbin son zəng tədbirində düzülən bu gənclər indi vətənə xidmət etmək üçün sıralanıblar. Şəhidlərimizin qanı ilə aldığı torpaqları biz gedirik qorumağa. Bunun üçün fəxr edirik. Hərbi xidmətə yola düşürük. Bununla bağlı həqiqətən qürurluyam. Bütün gedən əskərlərimizə də öz vətənimizə, torpağımıza layiqincə xidmət eləməklərini arzu edirəm. Hamısını Allah qorusun. 44 günlük vətən müharibəsində müzəffər ordumuzun tərkibində döyüşə gedən oğullarımızın şücayətindən sonra gələcəyimiz olan gənclərə güvən daha da artıb. Elə övladlarını hərbi xidmətə yola salan valideynlər də oğullarının vətənə layiqli xidmət edəcəyinə inanır. Oğlumu yola salıram, özüm qaziyəm. Mən təşəkkür edirəm bu uşaqlara ki, belə layiqli uşaqlardır, valideynlərinin göz aydın olsun. O gün olsun, sağ-salamat gəlsin, sağ-salamat gəlsin. Allah şəhidlərimizə rəhmət eləsin, əskərlərimizin, hərbiçilərimizin canına can sağlığı versin. Övladımla qürur duyuram, ağıllı, tərbiyəli övlad böyütmüşəm. İnşallah sağ-salamat gedib gələr. Doğmaları gəncləri bağrına basıb xeyir dua verdikdən sonra ayrılıq ana yaxınlaşır. Çağırışçıların adları elan olunur. Onlar da üç rəngli bayrağımızı öpərək öz yerlərini alırlar. Bayram Afraol! Və alqış sədaları altında çağırışçılar vətənə xidmətə yola düşür. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Göygöl. Astarada bəlbəx hadisə baş verib. 19 yaşlı gənci elektrik cərəyanı vurub. Səlivə kənd sakini axşam saatlarında həyat yanı bağda meyvə ağaclarını suvarmaq üçün su motorunu işə salıb. Bu zaman onu elektrik cərəyanı vurub. O yerindəcə dünyasını dəyişib. Meyit müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Masallıda 9-cu sinif şagirdi çayda boğularaq ölüb. Hadisə rayonun Qəriblər kəndi ərazisində yerləşən istirahət mərkəzinin birində baş verib. 15 yaşlı Təzə Alvadı kənd sakini babası ilə istirahət mərkəzlərinin birinə gedib. Yeniyetmə ərazidən keçən Viləş çayında çimərkən baş nahiyəsi daşa dəyərək xəsarət alıb və o suda boğularaq ölüb. Ətrafda olanların köməyi ilə yeniyetmənin cansız bədəni sudan çıxarılıb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Davam edirik. Son günlərdə Azərbaycanda Mamed və Məmməd adlarının qoyulmasının qadağan edilməsinə bağlı yayılan məlumatlar sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Bəs həqiqətən mi bu belədir? Məsələyə Rəqsanə Nəzirova aydınlıq gətirəcək. Azərbaycanda Mamed və Məmməd adları qadağan olunub. Bir neçə gündür sosial şəbəkələrdə Azərbaycanda uşaqlara bu adların qoyulmasının qadağan olunması ilə bağlı məlumatlar gündəmi alt-üst edib desək, yanılmarıq. Nazirlər Kabineti yanında Terminologiya Komissiyası isə yayılan xəbərlərin həqiqətə uyğun olmadığını deyir. Terminologiya Komissiyasında Məhəmməd, Məmməd, eləcə də Məhəmməd adının heç biri nə müzakirə olunmamışdır, nə bunun haqqında heç biri qərar qəbul edilməmişdir. Bununla bağlı müsahibə son dövrlərdə verilməmişdir. Əgər statistik məlumatlara baxsız görərsiniz ki, Əli, Hüseyin, Yusif, Məhəmməd adları statistik məlumatlara görə ən çox verilən adlardır. Və bu il 1000-dən artıq uşağa Məhəmməd adı verilmişdir. Və bunu Terminologiya Komissiyası qətiyyən bu məsələyə baxdıqda onların yazılış məsələləri daha çox diqqəti cəlb edir. Vurğulamaq yerinə düşər ki, Mamed adı 2019-2022-ci illərdə 12 nəfərə, Məmməd adı isə 2019-2023-cü illərdə 163 nəfərə verilir. Təkcə bu il ərzində doğulan uşaqlardan 21-i Məmməd adını alıb.
Azərbaycan Respublikası Nazirləri Kabinetinin 2011-ci il 12 may tarixli 79 nömrəli qərarın tələblərinə uyğun olaraq uşağın mənafeyinə xələl gətirə biləcək və ya şəxsin cinsinə uyğun olmayan və ya gülünc adın verilməsinə yol verilmir. Bu baxımdan Ədliyyə Nazirliyinin qeydiyyat şöbələrində, o cümlədən asan xidmət mərkəzlərində fəaliyyət göstərən qeydiyyat şöbələrində uşaqlarına Məmməd, Məmməd kimi adların verilməsi ilə bağlı vətəndaşların müraciəti təmin edilir və hər hansı məhdudlaşdırmaya yol verilmir. Yox, əgər valideyn uşağa gülünc, cinsiyyətinə uyğun olmayan ad vermək istəyirsə, qeydiyyat şöbəsi həmin müraciətə imtina cavabı verir. Amma valideyn də məhkəməyə müraciət etmək hüququna malikdir. Yəni, uzun sözün qısası, şəxsiyyətə xələl gətirəcək adlara ölkəmizdə yol verilmir. Amma bu adlar nə Məmməd, nə də Mamiddir. Rəqsənə Nəzirova, Ramil Əzizov, İTV Xəbər. Belə, İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.